Dünənki yayılan xəbərlərdən sonra mən dəqiqləşdirdim. Bəli, efir qadağaları var. Və hətta ora bəzi aparıcılar da əlavə olunubdur. Lakin bu, o siyahıda olan bütün müğənnilərə aid deyil. Bəzi saytlar, bəzi müğənnilərin adını reytinqə xatir ora əlavə eləyiblər ki, insanların yorumları, baxışları ora reytinq gətirsin. Qadağalar həqiqətən var. Orada bəzi müğənnilər də var, aparıcılar da var. Onun səbəbini mən açıqlamayacağım. Sadəcə bunu deyə bilərəm ki, bu qadağaların bizim millətimizə çox böyük faydası dəyəcək. Xüsusən də millətimizin böyüyən oğlan uşaqları, oğlan övladları var ki, onların tərbiyəsi ilə birbaşa əlaqəlidir ki, çox böyük faydası olacaq. Son zamanlar söhbətlər gəzirdi, amma dəqiqləşir ki, efirə senzura gələcək geyimlə bağlı. Geyim qadağaları qoyulacaq hətta. Çünki fikir vermişsinizsə, bəzi kişi müğənnilər Azərbaycan kişilərinə layiq, uyğun olmayan geyim tərzində çıxırlar. Bəziləri hətta qadın sayağı tərzdə geyinməyə keçiblər artıq. Bəzi qadın müğənnilər də var ki, az qalır ki, hətta gecə paltarında çıxsınlar efirə. Bu senzuranın həqiqətən qüvvəyə minməyinə mən çox sevinirəm. Buna sevinirəm. Çünki bizim dəfələrlə vurğuladığımız verilişlərdə, aparıcılarla, müğənnilərlə ki, mənim mübahisələrim olurdu geyimlə bağlı. Hamı gəlirdi üstümə ki, akşin, geyim, yəni əxlaqla nə əlaqəsi? Mən həmişə deyirdim ki, bəli, geyim əxlaqın göstəricisidir. Ələxüsusda Azərbaycan kişisinin, Azərbaycan xanımının geyim tərzi hər zaman fərqli olubdur və müğənnilər də buna riayət eləməlidir. Bunun üzərində çox mübahisələr, diskussiyalar olurdu. Məni qınayırdılar. Şükürlər olsun ki, həqiqət gec-tez öz yerini tapır. Bu da qüvvəyə minsə, bunun senzura çox sevinirəm. Fərqi yoxdur, istər xalq artisti olsun, istər sıradan müğənni olsun. Bu senzuralar hamı üçün keçərli olacaq. Bunu deyə bilərəm. Qaldı ki, verilişlərin yayımlanmağından bağlı, mənim efirə çıxmağımla bağlı mənə heç bir qadağa yoxdur. İnşallah ki, Ramazandan sonra bəzi verilişlərə dəvət almışam ki, orucluq ayına görə mən çıxmıram. İnşallah Ramazandan sonra efirlərdə görüşəcəyik. Allah əmanət olun. Allah axırımızı xeyirləsin.